Əziz və hörmətli izləyicilərimiz, hər kəsdən xahişimiz videomuzu bəyənək və abunə olaq ki, yeni xəbərlərdən hər kəs xəbərdar olsun. Öncədən təşəkkürlər. Ermənistanın Müdafiə Naziri Arşak Karapetyan Ermənistan sərhədini keçmək istəyən Azərbaycan hərbçilərinin məhv edilməsi barədə əmr verib. Konkret Azın Armen Presi istinadən xəbərlərinə görə Karapetyan bunu Müdafiə Nazirliyinin bugün keçirilən kollegiyasının iclasında deyib. Arşak Karapetyan çıxışında təbəçiliyində olan əsgərləri Ermənistan sərhədini keçməyə çalışan Azərbaycan hərbçilərini dərhal atəş açmağı və hər vasitə ilə məhv etməyi ciddi şəkildə əmr edib. Karapetyan birlik komandirlərinə qəti xəbərdarlıq edib. O, eyni zamanda erməni komandirlərin 1 santimetr beli irəliləyən Azərbaycan hərbçilərinə görə sərt şəkildə cəzalandırılacaqlarını deyib. Görünür, Ermənistanın Müdafiə Naziri yeni vəzifəsində özünü nəsə etməyə çalışırmış kimi göstərməyə həm hökumət, həm də xalq arasında xalq qazanmağa cəhd göstərir. Ancaq müharibədə məğlub duruma düşən və darmadağın edilən bir ordunun başçısının bu populist çıxışının boş söz yığını olduğu göz önündədir. Digər tərəfdən Karapetyanın dəmir yumruq üçün darıxdığını da deyə bilərik. Çünki bu çıxışın eləcə də verilən əmrin ona və erməni hərbi birləşmələrinə baha başa gələcəyini təsəvvür etmək elə də çətin deyil. Dövlət sərhədinin delimitasiyası prosesinə mani olan Ermənistanın Azərbaycanla sərhədi səfirlərin səfərini təşkil etməsində məqsəd bəllidir. İrəvan iddia edir ki, Azərbaycan sərhədi pozaraq mövqelərini irəli çəkib və bunu səfirlərə əyani şəkildə göstərməyə çalışır. ABŞ və Fransa səfirlərinin bölgəyə gəlməsində artıq ehtiyac olmayan Minsk qrupunun bu iki həmsədr ölkəsinin münaqişənin həllindən sonra sərhəd məsələsi üzərindən bölgəyə qayıtmaq istəkləri də yer alıb. İranın Ermənistandakı səfiri Abbas Sohurinin də Ermənistan-Azərbaycan sərhədinə gəlişi ölkəsinin regional maraqlarının qaynaqlandığı məlumdur. Amma digər səfirlərdən fərqli olaraq Abbas Sohurinin davranışı səfər zamanı etdikləri ümumilikdə qonşu və müsəlman ölkəsi olan İranın Ermənistan və Azərbaycan arasında tutduğu mövqe diqqət çəkib. Zohuri əlində durbin Azərbaycan mövqelərinə doğru elə baxır ki, sanki Ermənistan-Azərbaycan sərhədində yox, İran-Azərbaycan sərhədində dayanıb və Azərbaycan düşmən ölkədir. Zohuri sərhədə doğru elə boylanır ki, sanki Azərbaycan işğal dövründə Ermənistanın irəli çəkdiyi dövlət sərhədini bərpa etməyib Ermənistanın torpağını işğal edib. Sərhədə doğru düşməncəsinə baxan İran səfiri bununla kifayətlənmədə ardınca son qarşıdurmalarda ölən əsgərlərin ailələrinə başsağlığı da verdi. Sual yaranır. Zohuri durbinlə Azərbaycanın düşməncəsinə baxması nədən qaynaqlanır? Bununla İran hansı mesajı verir? 44 günlük müharibədən sonra regionda yaranmış reallığı qəbul etmək istəməyən İran əslində Azərbaycanın işğal altındakı torpaqlarını azad etməsindən heç də sevinənə oxşamır. Hər nə qədər rəsmi bəyanatlarda dilə gətirilsə də. Azərbaycan-Ermənistan sərhədinin delimitasiyası prosesi zamanı İran nə qonşuluq, nə də müsəlman ölkə olduğu prinsipini unutdu və Ermənistan sərhədlərini özünün qırmızı xətti elan etdi. Əslində təəccüblü deyil. Birinci Qarabağ müharibəsində Azərbaycana saqqız, Ermənistana silah göndərən ölkədir İran. İran 30 illik işğal dövründə təkcə Ermənistanla yox, Qarabağdakı separatçı rejimlə belə sıx əməkdaşlıq edirdi. Hətta işğal altındakı Azərbaycan abidələrinin farslaşdırılması istiqamətində də addımlar atıb. Misal üçün, Şuşada Yuxarı Gövhərağa Məscidinin İran şirkəti tərəfindən Fars abidəsi kimi bərpa edilməsi bu qanunsuz və məkilli əməkdaşlığın sübutlarından biridir. Məscidin bərpası 2014-cü ildə İranın Part Saman Cahan şirkəti tərəfindən həyata keçirilib. Şirkətin rəhbəri Səid Nəhavəndinin Ermənistanda memarlıq üzrə təhsil alması burada diqqət çəkən detallardan biridir. Məscidin bərpası İranın Şərq Tarixi İrsinin Dirçəlişi Fondunun təşəbbüsü ilə həyata keçirilib, daha sonra fondun nümayəndələrinin iştirakı ilə açılışı da edilib. Keçmiş separatçı rejimin Mədəniyyət Naziri Lernik Avanesyan açılış mərasimində çıxışı zamanı etiraf edirdi ki, Qarabağdakı bir çox erməni məbədinin bərpası İran dövləti tərəfindən bərpa edilib. İran mədəniyyətinin nümunəsi olan və Artsaxda, xüsusən Şuşada yerləşən abidələr də bu qayğıdan bəhrələndi, çünki Erməni-İran dostluğu dərin köklərə malikdir. Məscid Erməni-İran elmi-mədəni mərkəzi kimi fəaliyyət göstərəcək. İran tərəfi bu məlumatları təkzib etməyə çalışsa da, Şuşanın azad edilməsindən sonra məscidin İran şirkəti tərəfindən bərpa edildiyinə dair faktlar və sənədlər ortaya çıxdı. İşğal dövründə Azərbaycan məscidinin İran tərəfindən təmir edilməsinin iki səbəbi var idi. Birincisi Azərbaycan abidələrinin farslaşdırılmasıdır. Gövhərağa məscidinin fars məbədi kimi təqdim edilməsi də bu məqsədə xidmət edirdi. İkincisi Qarabağda İran şirkətlərinin biznes şəbəkəsinə şəraitin yaradılmasıdır. Lernik Avanesyanın etirafı da təsdiqləyir ki, İran şirkətləri biznes maraqları qarşılığında erməni abidələrinin də bərpa və təmir işlərini həyata keçirilmiş. İran şirkətlərinin Qarabağda fəaliyyətinə dair açıq mənbələrdə yetərincə fakt var. İran səfirinin sərhədə gəlişi Azərbaycana doğru düşməncəsinə baxması, ölən erməni əsgərlərin ailələrinə başsağlığı verməsi də bu mövqeyin davamıdır. Bəs İranın daim Azərbaycana ünvanlandığı qardaşlıq mesajları hara getdi?
Faktlar sübut edir ki, İran Azərbaycana mesaj Ermənistana dəstək verir. Birinci Qarabağ müharibəsində olduğu kimi, İran deyə bilər ki, səfir sadəcə sərhəd bölgəsindən səfər edib. O zaman sual yaranır, 30 illik işğal dövründə İranın Azərbaycandakı səfirləri nə üçün bir dəfə də olsun ərazidə Ağdama getmək təşəbbüsü irəli sürməyiblər? Nə üçün bir dəfə də olsun Azərbaycanın şəhid olan əsgərlərinin ailələrinə baş çəkməyib, baş sağlığı verməyiblər? Cavab bəllidir. İranın 30 il öncəki Azərbaycana saqqız Ermənistana silah siyasəti 30 il sonra başqa formada davam edir. İsrail Müdafiə Naziri Benny Gantz Tehranın yaxın şərq və dünya eləcə də ölkəsi üçün təhdid olduğunu və İranı vurmağa hazır olduqlarını bildirib. Konkret az xəbər verir ki, bu barədə o Yediot Aharonot qəzetinə müsahibəsində deyib. Benny Gantz son günlərdə Təl-Əvivlə Tehran arasında artan gərginliyi qiymətləndirib. İran regional və beynəlxalq bir problemdir. Dünya bunun nümunəsinə cümə günü şahid oldu. Bu, hər kəsin başına gələ bilər. Qeyd edək ki, ötən həftənin cümə günü Oman körfəzində İsrailə məxsus Merger Strait tankeri hücuma məruz qalmışdı. Hücumun İran tərəfindən edildiyi bildirilir. Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğanın sədirliyi ilə Milli Təhlükəsizlik Şurasının iclası keçirilib. Konkret az xəbər verir ki, iclasın əsas müzakirə mövzusu meşə yanğınları olsa da toplantının yekun sənədində regional problemlərlə bağlı mühüm açıqlamalar yer alıb. Məlumata görə şura üzvləri son günlərdə Ermənistan-Azərbaycan sərhədində baş verən gərginlik ətrafında fikir mübadiləsi aparıb və Ermənistanı təcavüzkar addımlara son qoyaraq öz öhdəliklərinə sadiq qalmağa, bölgə ölkələrlə əməkdaşlığı inkişaf etdirməyə çağırıb. Rusiya Xarici İşlər Nazirliyinin rəsmisi Aleksandr Bikantov bildirib ki, Azərbaycan-Ermənistan sərhədi boyunca sərhədçilərin yerləşdirilməsi indi mümkün deyil, çünki sərhədin demarkasiyası həyata keçirilməyib. Rusiya, Azərbaycan və Ermənistan arasında sərhədlərin delimitasiyasının ardınca demarkasiyasının həyata keçirilməsinin və tezliklə bu işə start verilməsinin tərəfdarıdır. Moskva bununla Paşinyanın sərhədçilərin və KTMT-nin monitoring qrupunun gəlişi təklifini rədd edir və öz planını işə salır. Rusiyanın Azərbaycan-Ermənistan sərhəddində dayanması bölgədəki strateji maraqları baxımından əhəmiyyətlidir, xüsusilə Qarabağ münaqişəsinin həllindən sonra. Lakin sərhədlər müəyyənləşmədən bunu etmək Moskvaya sərf etmir. Bununla vasitəçi yox tərəf ola bilər. Ermənilər üçün sərhəd müqabiləsinin günahkarına çevrilə bilər. Rusiyanın istəyi sərhədin delimitasiya və demarkasiya prosesinin yekunlaşması ardınca bölgəyə yerləşməkdir. Prosesin uzanması rusların qarşısında alternativləri gücləndirir və Paşinyanın şantaj imkanlarını genişləndirir, misal üçün Fransa ordusunun bölgəyə gətirilməsi kimi və s. Bu baxımdan rusların tezliklə Paşinyanı Moskvaya aparacağı və sərhəd müqabiləsini imzalamağa məcbur edəcəyi gözlənildi.